Saryan rayon Salman Cəfərov adına Yenikənd kənd tam orta məktəbinin 1969-cu ilin məzunları 1. Yenikənd kəndində gül bağına toplaşıblar. Hər yerdə olduğu kimi bu məktəbin məzunları da 50 illik il dönümün keçiriblər. Bu günün özəl cəhəti odur ki, yarım əsr bundan əvvəlki insanların istər xarici görünüşsə, istərsə də xarakteri dəyişildiyinin şahidi olublar. Bu gün biz bura toplaşmaqda əsas məqsədimiz ötən günlərimizin hesabat vermək, biz nə əldə etmişik Allahın bizə verdiyi bu ömürdə və gələcəkdə biz nə etməliyik. 50 il bir iyidin ömrü deyərlər. Biz həmin illərin yoldaşları olmuşuq. Məsələn, Bəyməmməd müəllimlə necə birinci sinifdən birinci sinifə gedmişik, bugünkü günə qədər də, daha doğrusu təqaüdə çıxana qədər də eyni bir məktəbdə işləmişik. Təbii ki, bu məzunların bu illər ərzində itirdikləri də olub, qazandıqlar da olub. Bəlkə də itirdikləri qazandıqlarından çox olub. Fərəhli hal odur ki, bu illər ərzində onlar sinif yoldaşlarına sadiq qalıblar. Daim bir-biri ilə əlaqə saxlayıblar, kömək əllərini uzadıblar. 50 ildən sonra bir araya gəlməkdə məqsəd keçmiş, xatirələri yaşatmaq, gələcək əlaqələri möhkəmləndirmək məqsədi daşıyır. Məzunlar arasında hərbçi, müəllim və s. vəzifələrdə çalışanlar da var. Orxan Ağazadə, Səmir Şahlaroğlu, Dünya TV, Salyan.